Salam hörmətli səhifəcilərim, bugünkü bizim mövzu ƏDV-nin geri alınması mövzusudur. Və bugün sizlərə ƏDV-nin geri alınması üçün şəxsi kabinetin yaradılmasını izah edəcəm. Ekranda da gördüyünüz kimi bunun üçün bu sayta daxil olmaq lazımdır. ƏDV-geri-al.az saytına. Sayta daxil olduqdan sonra sağ küncündə belə bir hissə var. Və buradan biz qeydiyyatdan keç hissəsinə daxil olmalıyıq. Qeyd etmək istəyirəm ki, qeydiyyatdan keçəndən sonra biz sayta mobil nömrə ilə daxil ola bilərik və fin nömrə ilə də daxil olmaq mümkündür. Gördüyünüz kimi fin ilə deyiləndə şəxsiyyət vəsiqəsinin aşağı hissəsində son 7 simvol nəzərdə tutulur. Və siz Fin'in üzerine geldik de, yani Fin yazılan yerde sual işareti üstüne sıktıkta böyle bir şəxsiyyət vəsiqəsi nümunəsi açılır ve burada Fin ne olduğu qeyd olunur. Ve qeydiyyatdan keç düyməsini sıktıktan sonra yani bu düyməni sıxdıqdan sonra belə bir pəncərə açılır. Ekranda da görürsünüz. Və bu pəncərədə nələr qeyd olunub? Qeyd etdiyim kimi sual işarəsi var. Burada sual işarəsini sıxdıqdan fin harda yerləşir şəxsiyyət vəsiqəsində o qeyd olunub. Və siz öz fininizi bura daxil edirsiniz. Daxil olduqdan sonra, bura daxil etdikdən sonra doğum tarixini burada daxil edirsiniz. Bunun üçün burada təqvim işarəsi var. Təqvim işarəsini sıxdıqdan sonra təqvim açılır və təqvimdə öz anadan olduğunuz günü, ayı və ili qeyd edirsiniz. Burada mobil nömrə qeyd olunub, yəni adınıza olan mobil nömrəni burada qeyd edirsiniz. Bu mobil nömrəni qeyd etmək nə üçün lazımdır? Qeydiyyatın sonluğunda 6 rəqəmdən ibarət kod gələcək sizə və siz o kodu daxil etdikdən sonra şifrə parolunuza qeyd edirsiniz və sayta daxil olursunuz. Yəni sonrakı mərhələdə bu mobil nömrəni daxil etmək əhəmiyyətlidir. Və bunun üçün də burada mobil nömrəni sıxdıqdan sonra davam et düyməsini sıxırsınız. Sual oluna bilər ki, mobil nömrə mənim adıma olmasa olar mı? Ümumiyyətlə, mobil nömrə sizin adınız olsa daha yaxşı olar. Çünki sistem tərəfindən ola bilsin ki, sabah nasazlıq ola bilər və sizin məlumatları mobil nömrənizə, telefonunuza qeyd göndərmək üçün bu əsas götürülə bilər. Bunun üçün də nömrənin sizin adınıza, yəni sizin daim işlətdiyiniz nömrə olsa daha yaxşı olar. Və davam et düyməsini sıxdıqdan sonra gördüyünüz kimi, əvvəl qeyd etdiyim ki, telefona təsdiqləmə kodu gəlir və həmən kodu burada qeyd etmək lazımdır. Qeyd etdikdən sonra davam et düyməsini sıxılır. Təsdiqləmə kodu hansı formada gəlir? Gördüyünüz kimi belə bir SMS gəlir sizin telefonunuza və burada qeyd olunub 6 rəqəmli
təsdiqləmə kodudur. Və siz həmin kodu buraya daxil edirsiniz. Daxil etdikdən sonra davam et düyməsini sıxmaq lazımdır. Davam et düyməsini sıxdıqdan sonra şifrə parolu burada qeyd edirsiniz. Şifrə və təkrar yuxarıda qeyd olunan şifrəni buraya daxil edirsiniz. Və buraya daxil etdikdən sonra davam et düyməsini sıxmaq lazımdır. Davam et düyməsini sıxdıqdan sonra gördüyünüz kimi təbriklər. Yəni qeydiyyatdan uğurla qeydiyyat başa çatdı. Davam et düyməsini sıxdıqdan sonra siz artıq portala daxil ola bilərsiniz. Yəni davam et düyməsini sıxdıqdan sonra siz elektron kabinetinizə daxil olursunuz. Elektron kabinetinizə daxil olduqdan sonra əvvəl mən qeyd etdiyim kimi qeyd etdiyiniz mobil nömrə ilə də daxil ola bilərsiniz və ya fin ilə daxil olmaq mümkündür. Və mobil nömrəni yazdıqdan sonra şifrənizi yazırsınız və daxil ol düyməsini sıxırsınız və ya fininizi qeyd edib, yəni bu hissəni seçərək fini burada qeyd edib şifrənizi yazdıqdan sonra daxil ol düyməsini sıxmaq lazımdır. Sayta daxil olduqdan sonra gördüyünüz kimi mən artıq sayta daxil olmuşam. Burada mənim adım, soyadım, ata da qeyd olunub. Və bu hissəni mən sıxsam gördüyünüz kimi burada çıxış və ya tənzimləmələr qeyd olunub. Yəni hər hansı bir dəyişikliyi edə bilərəm. Fiskal ID-ni daxil edin. Fiskal ID dedikdə nə nəzərdə tutulur? Sizin şəxsiyyət vəsiqənizdə fin olan kimi çeklərdə də malın fiskal ID-si mövcuddur. Yəni fiskal ID-ni çekdə olan fiskal ID-ni bura daxil edib axtar düyməsini sıxdıqda artıq məlumatlar burada əks olunur. Və fiskal ID yeni nəsil kassa aparatlarında mövcuddur. Yəni hər hansı bir çekdə bu fiskal ID olmaya bilər. Əsasən yeni nəsil kassa aparatları iri mağazalara quraşdırılıb. Yəni bir çoxlar qeyd edir ki, bəs mən çek almışam, orada fiskal ID yoxdur. Deməli həmin mağazada yeni nəsil kassa aparatları quraşdırılmayıb. Bu səbəbdən də fiskal ID çekdə görünmür. Gördüyünüz kimi bu hissədə balans qeyd olunub. Yəni siz artıq məbləğlər sizə daxil olduqda burada həmin məbləğlər qeyd olunacaq. Və digər məlumatlar da burada var. Gördüyünüz kimi son əlavə olunan çeklər haqqında məlumatdır. Burada qeyd olunub. Alış məbləği, qaytarılma ədəbi və statusu. Statusu dedikdə gördüyünüz kimi qaytarılan, gözləyən, ləv olunan hissələri burada qeyd olunub. Və rənglər burada əks olunub. Yəni sizə qaytarılan vəsait, gözləmədə olan hissə və ləğv olunan çeklər haqqında burada məlumatlar əks olunur. ƏDV-nin qaytarılmasına dair əlavə edəcəyiniz çeklərin siyahısı əks olunacaqdır. Gördüyünüz kimi burada belə bir ifadə var.
Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.